Yəni fikir versəz, İmam Bəğavinin, İbn Teymiyənin yəni sözlərini gətirir ki, bu alimlər bu adlara təfsir veriblər. Yəni Arraf və falçı kahin nə mənadadır? Yəni bu işlərlə məşğul olanlar və gördüyün kimi yəni bu işlərlə yəni məşğul olanların adları çoxdur. Biri münəccimdir, biri arrafdır, biri kahindir, biri rəmmaldır və s. adlar. Və hərəsinin də öz xüsusiyyətləri var. Bu alimlər bunların arasında olan fərqi izah etməyə çalışıblar. Və bu barədə geniş bəhs ediblər. Və bir neçəsinin də şahidi olduz, yəni İmam Bəğavinin sözünü, İbn Teymiyyənin sözünü və s. Lakin xülasə olaraq deyə bilərəm ki, alimlər bu adların tərifi haqqında müxtəlif fikirdədirlər. Bəzi alimlər deyir ki, Arraf elə kahindir və kahin elə Arrafdır. Aydındır? Bəzi alimlər də deyir ki, Arraf ümumidir. Hər kim qeybi iddia edirsə, o Arrafdır, yəni falçıdır. Aydındır? Lakin Allah daha doğrusunu bilir. Elm əhlinin sözlərini cəm etdiyidən sonra nəticə bu olur ki, Arraf və kahin. Arraf ilə kahin ayrı-ayrılıqda gəlsələr bir mənanı daşıyırlar. Yox, əgər ikisi bir yerdə gəlsələr, o zaman hərəsinin öz mənaları var. Aydındır? Buna deyirlər. İzə cidəmə iftaraqa və izə iftaraqa icdəmə. Yəni, əgər Arraf tək zikr olunsa, bu zaman bütün qeyb elmini iddia edənlər ham sonra daxil olur. Həmçinin kahin. Əgər kahin özü tək zikr olunsa, bütün qeyb elmini iddia edənlər ham sonra daxil olur. Aydın oldu? Yəni, kahin tək gələndə Arraf da içindədir. Həmçinin Arraf tək zikr olunanda kahin də içindədir. Ona görə deyirlər ki, və izə iftaraqa icitəmə. Ayrılanda, yəni bu kəlmələr ayrılanda mənalar cəm olur. Yox, əgər bir cümlədə hər ikisi zikr olunsa, o zaman ayrılır. Aydındır? Yəni, bir siyaqdır, yəni bir gedişatdır, bir cümlədir. O cümlədə həm Arraf zikr olunur, həm də kahin. Belə olanda, idəcdəmə iftaraqa ayrılırlar. Yəni, mənaları ayrı olur. Bunun öz mənası olur, bunun öz mənası. Allahu ələm, Allah daha doğrusunu bilir. Daha yaxın budur ki, bu iki kəlmə bir gələrsə, Arraf olur. Keçmişdən xəbər verən, kahin olur, gələcəkdən xəbər verən. Və bu fərqi İmam Əl-Əsfəhani rahimahullah öz Zəri'a kitabında bu fərqi deyir. Və bu fərq haqqa daha yaxın. İxlasla.com saytı tərəfindən təqdim olundu.